Balakəndə akademik Yaqub Mahmudovun 85 illik yubileyinə həsr edilmiş elmi-praktiki konfrans keçirilib. 6 may tarixində Balakən rayon Mədəniyyət Mərkəzində Azərbaycan Milli Elmlər Akademiyasının Şəki Regional Elmi Mərkəzinin, Abbasqulu Ağa Bakıxanov adına Tarix və Etnologiya İnstitutunun, Balakən rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Konstitusiya və Suverenlik ili çərçivəsində əməkdar elm xadimi, dövlət mükafatı laureatı akademik Yaqub Mahmudovun anadan olmasının 85 illiyi münasibəti ilə akademik Yaqub Mahmudovun elmi fəaliyyətində Şimal-Qərbi Azərbaycan tarixi məsələləri mövzusunda elmi-praktiki konfrans keçirildi. Konfransda Balakən rayon ictimaiyyətinin nümayəndələri və kütləvi informasiya vasitələri iştirak ediblər. Əvvəlcə Yaqub Mahmudovun əsərlərindən Tarix və Etnologiya İnstitutunun Azərbaycan tarixinin müxtəlif dövrlərini əhatə edən kitablardan ibarət sərgiyə baxış keçirilib. Sonra akademikin həyat və fəaliyyətini əks etdirən filmdən kadrlar nümayiş etdirilib. Tədbiri açan Balakən rayon İcra Hakimiyyətinin başçısı İslam Rzayev qonaqları salamlayıb, belə möhtəbər tədbirin məhz Balakəndə keçirilməsindən məmnunluğunu ifadə edib, görkəmli alim akademik Yaqub Mahmudovun Azərbaycan elminə verdiyi töhfələrdən danışıb. Şəki Regional Elmi Mərkəzin baş direktoru, fizika üzrə fəlsəfə doktoru Doçent Yusif Şükürlü çıxış edərək, tədbirin belə yüksək səviyyədə təşkilinə görə tərəfdaşlara və əməyi olan hər kəsə minnətdarlığını bildirib. O, akademikin təlatümlü ömür yoluna nəzər salaraq, gəncliyini elmə fəda edən qocaman şəxsiyyətin müəllifi olduğu minlərlə elmi əsərin dərin zəkanın, zəhmətin məhsulu olduğunu qeyd edib və məhz akademikin gərgin əməyinin, uğurlu elmi araşdırmalarının, Qarabağ, Naxçıvan, İrəvanla bağlı fundamental tədqiqatlarının nəticəsində Qarabağın hüquqi və etnik kimliyinin sübut edildiyini əlavə edib. Tarix və Etnologiya İnstitutunun direktoru, tarix elmləri doktoru Kərim Şükürov, akademik Yaqub Mahmudovun 85 illik yubileyinin qeyd edilməsinin elm bayramı olduğunu diqqətə çatdırıb. Kərim Şükürov bildirib ki, dövlətçilik ənənələrinin inkişafında Yaqub Mahmudovun rolunu və əhəmiyyətini nəzərə alsaq, bugünkü tədbirin məhz Konstitusiya və Suverenlik ili çərçivəsində keçirilməsinin mahiyyəti aydın olar. Qeyd edib ki, Azərbaycan tarixinin ana dilində ən gözəl ifadəsi məhz hörmətli akademik Yaqub Mahmudovun adı ilə bağlıdır və o, ana dilini tarixin dilinə çevirib, dövlətçilik ənənələrinin inkişaf etdirilməsində əzmlə xidmət edərək, təkcə Şimal-Qərb bölgəsinin deyil, sistemli şəkildə Azərbaycan tarixinin öyrənilməsində əvəzsiz xidmət göstərən nadir şəxsiyyətlərdəndir. Şəki Regional Elmi Mərkəzin Tarix, Arxeologiya və Epiqrafika şöbəsinin böyük elmi işçisi, tarix üzrə fəlsəfə doktoru Akif Məmmədli, Şimal-Qərbi Azərbaycan qədim tarixi abidələr diyarı mövzusunda çıxış edərək, tarixi abidələrin milli kimliyimizin, dövlətimizin və dövlətçiliyimizin var olmasındakı önəmindən danışıb və gəncləri tarixə və tarixi abidələrə sahib çıxmağa səsləyib. O, Balakənin həssas bir bölgə olmasını nəzərə alaraq, bugünkü tədbirin burada keçirilməsinin əhəmiyyətini vurğulayıb, 3 böyük elmi müəssisənin bu tədbirə təşkilatçılıq etməsinin göstəricisi kimi, tədbirin yüksək elmi potensialını nümayiş etdirdiyini diqqətə çatdırıb. Qərbi Azərbaycan mövzusu akademik Yaqub Mahmudovun İtirilmiş Torpaqlar Elmi Tədqiqat İstiqamətində adlı məruzə ilə çıxış edən tarix elmləri doktoru, doçent Gültəkin Nəcəfli,
Akademik Yaqub Mahmudovun yaradıcılığından Qərbi Azərbaycan mövzusunun qırmızı xətlə keçdiyini deyib. O, İrəvan dəftərləri qeydləri, arxiv materialları əsasında İrəvanın qədim Azərbaycan torpaqları olması ilə bağlı faktların anamastik materiallarla sübuta yetirilməsinin məhz Yaqub Mahmudovun təşəbbüsü olduğunu nəzərə çatdırıb. Tarix üzrə fəlsəfə doktoru dosent Ellada Bəkirova Azərbaycan-Albaniya dövlətinin qərb sərhədləri adlı çıxışında qədim Albaniyanın sərhədlərinin Tiflis ətrafındakı ərazilərə qədər gedib çıxmasından, burada etnik tərkib baxımından qeyri-iber əhali qruplarının yaşamasından, ərazidə türk dilli toponimlərin, xristianlığa qədərki dövrə aid olan Alban məbədlərinin mövcudluğundan danışıb və bütün bunların bu ərazilərin türklərin qədim torpaqları olduğunu sübut etdiyini nəzərə çatdırıb. Tarix üzrə fəlsəfə doktoru dosent Şirinbəy Əliyev Azərbaycana qarşı ərazi iddialarında İnqiloy problemi mövzusunda məruzə edib. Bildirib ki, Yaqub Mahmudovun yaradıcılığında öz müsbət həllini tapmış məsələlərdən biri də İnqiloy problemidir. Bu problem 18-ci əsrdən başlayır və əsas məqsəd ölkənin daxildən parçalanıb idarə edilməsi üçün İnqiloyların Gürcüdən dönmə olduğunu sübut etmək və beləliklə də onların yaşadıkları ərazilərin tarixi Gürcü torpağı olduğunu isbat etməkdən ibarət idi. Məruzəçi məhz akademik Yaqub Mahmudovun rəhbərliyi ilə qədim bir etnosun milli kimliyinin üzə çıxarıldığını və onların heç bir etnokonsepsioner əhali qrupuna aid olmadıklarının, müstəqil etnos olduqlarının sübuta yetirildiyini diqqətə çatdırıb. Tarix üzrə fəlsəfə doktoru dosent Ənvər Məmmədov Şimal-Qərbi Azərbaycanda çarizmin müstəmləkəçilik rejiminə qarşı müqavimət hərəkatı adlı məruzəsində Rusiyanın apardığı 85 illik hərbi əməliyyatlar zamanı verdiyi canlı itkilərin sayını statistik rəqəmlərlə təqdim edib. Rəqəmlərə əsasən bu əməliyyatlarda öldürülən 13 Rus generalından ikisinin, zabit və əsgərlərin 40%-nin məhz Şimal-Qərbi Azərbaycanın payına düşdüyünü qeyd edib. Bolşevik hakimiyyətinə qarşı yönələn Nuxa-Zaqatala üsyanının bu mübarizənin kulminasiya nöqtəsi olduğunu və bütün bunların bölgənin əhalisinin cəsarətindən xəbər verdiyini vurğulayıb. Tarix üzrə fəlsəfə doktoru dosent İradə Əliyeva çarizmin Şimal-Qərbi Azərbaycanda zoraki xristianlaşdırma siyasəti mövzusunda məruzə edib. Qeyd edib ki, akademik Yaqub Mahmudovun Azərbaycan tarixi üçün gördüyü mühüm işlərdən biri də 10 minlərlə arxiv sənədinin vətənimizə gətirilərək elmi tədqiqata cəlb edilməsidir. Məruzəçi bu sənədlər içərisində zoraki xristianlaşdırma ilə bağlı 120 səhifəlik sənədin əhəmiyyətindən danışarkən bildirib ki, 1850-1860-cı illərdə Qaxdakı İnqiloyların zoraki xristianlaşdırılması, eləcə də onların adlarının Gürcü adları ilə əvəz edilməsi faktları aşkarlanıb ki, bu da İnqiloyların türk olması faktını sübut edir. Daha sonra Tarix və Etnologiya İnstitutunun doktorantları çıxış ediblər. Qeyd olunub ki, akademik Yaqub Mahmudov bütünlükdə Azərbaycan tarixinin öyrənilməsi, tarixi həqiqətlərin üzə çıxarılması istiqamətində əvəz edilməz xidmətləri ilə gənclərə örnək və dəstək olan bir şəxsiyyətdir. Sonda akademik Yaqub Mahmudov çıxış edərək konfransın təşkil edilməsində əməyi olan hər kəsə dərin təşəkkürünü bildirib. Gəncləri dövlətçiliyimizin qorunması yolunda mühüm əhəmiyyət kəsb edən tariximizi unutmamağa, gələcək nəsillərə təbliğ etməyə çağırıb. Deməli, burada dərindən düşünən insanlar var. Burada bu tədbirin dövlət əhəmiyyətini düşünənlər var. Burada bizim bu ilimizin prezidentin sərəncamı ilə suverenlik konstitusiya ili olduğunu düşünənlər var.
Ulu Önder'in doğum günü yaxınlaşır, onu düşünenler var. Ve bu regionun Azerbaycan üçün əhəmiyyəti nədir? Onu düşünenler var. Bak, onda o olur tarix. Konferansın rəsmi hissəsi başa çatdıqdan sonra ədəbi bədii kompozisiya nümayiş etdirilib. Ömrün 85 illik təntənəsidir. Bu doğma ellər də eşitsin bunu. Həyatın ən böyük bir töhfəsidir. Aylar da, illər də eşitsin bunu. Doğma evladısan vətənin, xalqın, elmin zirvəsinə ucalıb adın, hər yana yayılıb şöhrətin, şanın, ey ana vətənim Azərbaycanın, tarixçi alimi, tarixçi oğlu. Yazdığın hər kitab bir cığır izdir. Biliyin kükrəyən, coşan dənizdir. Aldığın mükafat alnın tərindir. Tükənməz xəzinəsən, sinəsi dolu. Ey ana yurdum, ey ana vətənim Azərbaycanın tarixçi alimi, tarixçi oğlu. Ürəyin döyünür vətən eşqiylə, yurdumu tanıttın öz qələminlə, tarixi vəsf edən əsərlərinlə etmisən ən böyük imzanı, qolu. Ey ana vətənim Azərbaycanın tarixçi alimi, tarixçi oğlu. Sizə can sağlığı üzrə Tanrı giriş qapıları qoşar, su dönəndə zirvələr baş başadır. Ağ şəmənlər insanı 100 yaşadır. Gəzər olsan səyahətdir Balakən, necə gözəl məmləkətdir Balakən. Gün çıxanda duman qalxır yoxuşdan, mat qalırsan nim bəzəkdən, baxışdan, dağ laləsi islanıb yağışdan, nəğmə dolu ülviyyətdir Balakən, necə gözəl məmləkətdir Balakən. Oy zil səsi bəm olmasın, dərd ona həmdən olmasın. Yağmur mərvimin kölgəsi elimizdən kəm olmasın. Ayli bəy, ləyli bəy, canli bəy. Bayım gülər üz yaşasən, qəddaməti düz yaşasən. Reyhan Miqdad qızı Namiq Abdurrahmanov, Şəki Regional İlm Mərkəzinin xəbərləri.